Avropa Şurası Parlament Assambleyasının qış sessiyası çərçivəsində Laçın dəhlizinin blokadasının humanitar nəticələrinin aradan qaldırılması adlı debatlar keçirilib. Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərov Laçın xankəndi yolunun güya blokadada olması ilə bağlı iddialara cavab verib. Millət vəkili deyib ki, "Əgər hər hansı bir blokada varsa, bu şübhəsiz ki, diqqəti Ukraynadakı müharibədən yayındırmaq istəyən güclərin yaratdığı süni informasiya blokadasıdır." An advisor to the Ukrainian president Mykhailo Podolyak gave a public interview to the Moldovan public television. Ukrayna prezidentinin müşaviri Mykhailo Podolyak Moldova ijtimai televiziyasına açıq müsahibə verib o müsahibəsində bildirib ki, Laçın dəhlizi ilə bağlı məsələlər süyni formada şişirilir. Xankəndidə yaşayan ermənlərin sayı ilə bağlı yalan məlumatlar verilir. Bütün bunların konkret məqsədi isə diqqəti Ukraynadakı müharibədən yayındırmaqdır. Əziz həmkarlarım, əgər hər hansı bir böhran varsa, bu şübhəsiz ki, Ruben Vardanyan planı ilə başladılan siyasi böhrandır. Ruben Vardanyan Rusiyalı kriminal aliqarxdır. 2019-cu ildə Avropa parlamenti Ruben Vardanyanın İnvestisiya Bankının rəhbəri olarkən fəaliyyətinin araşdırılmasını tələb edib. Daha sonra həmin bank Rusiya Federasiyasının bir bankı tərəfindən alınıb. Ruben Vardanyan Moskvadan çox açıq planla göndərilib. Onun birinci missiyası sühbət prosesinə xələl gətirmək, yerli ermənilərlə qurulan əlaqələri zədələməkdir. Erməni həmkarlarım Onun ikinci missiyası isə Paşinyanı hakimiyyətdən devrilərək Ermənistanın növbəti baş naziri olmaqdır. Əslində hazırda gedən informasiya manipulyasiyasının digər səbəbi də Paşinyanla Vardanəyan arasındakı rəqabətlə bağlıdır. Kəmal Cəfərov Avropalı parlamentarilərin diqqətininə çatdırıb ki, bölgədəki humanitar narahatlığın səbəbi başqadır. The concern of the 282 victims of landmines planted by Armenia. Əgər hər hansı bir humanitar maraqlıq varsa, bu şübhəsiz ki, Ermənistanın yerləşdirdiyi minaların 282 qurbanı ilə bağlıdır. Ermənilər 2021-ci ildə istehsal etdiyi minaları Laçın dəhlizindən sui-istifadə edərək Laçın şəhərində basdırıblar. Laçın dəhlizinin funksionallığı ilə bağlı onu da qeyd etmək istəyirəm ki, son 2 ayda Bu yolla keçən avtomobillərin sayı bu Parlament Assambleyasının üzvlərinin sayından 3 dəfə çoxdur. Sühümranlılar, beynəxaq qırmızı khas, hətta mülki Ermən avtomobilləri də daxil olmaqla mindən çox avtomobil bu yolla maniyəsiz keçib. Ancaq Zəngəzur dəhlizindən keçən nəqliyyat vasitələrinin sayı isə 0-dır. Hansı ki, Ermənistan üçtərəfli bəyanatda Zəngəzur dəhlizini açmağa söz vermişdi. Yekunda mesajım Xankəndidə yaşayan Ermənlilərədir. Gələcək rifahınız üçün özünüz Ruben Vardanyanı oradan qovun. Our message to the Pashinyan. Kamal Cəfərov Ermənistanın baş naziri Nikol Paşinyanı Fransanın yalan vədlərinə inanmamağa çağırır. O deyib ki, Fransanın Ukraynalılara verdiyi vədi necə tutduğunu artıq bütün dünya görür.